Müdafiə Nazirliyinin son sutka ərzində olan məlumatını diqqətinizə çatdırıram. Ötən müddət ərzində cəbhənin Ağdərə, Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində əməliyyatlar davam edib. Düşmən müdafiə mövqelərimizi və Tərtər rayonunun ərazisini atıcı silahlardan və artilleriya qurğularından atəşə tutub. Döyüş əməliyyatlarında cəbhənin Cəbrayıl və Qubadlı istiqamətlərində olan düşmən bölmələri artilleriya bölmələrimiz tərəfindən məhv edilib. O cümlədən düşmənin 5-ci, 6-cı, 7-ci dağ atıcı alaylarının və 18-ci motatıcı diviziyasının müdafiə olunan bölmələri şəxsi heyət və döyüş texnikası baxımından itkilər verərək geri çəkilməyə məcbur edilib. Tərk edilmiş düşmən mövqeləri bölmələrimizin nəzarətindədir. Ordumuzun apardığı əməliyyatlarda alay komandiri, alayın artilleri rəisi, tabor və divizyon komandirləri daxil olmaqla düşmənin xeyli sayda canlı qüvvəsi məhv edilib. 3 ədəd artilleriya qurğusu, 1 neçə minatan və 3 ədəd yük avtomobili sıradan çıxarılıb. Çoxlu sayda silah və sursat bölmələrimiz tərəfindən ələ keçirilib. Əlavə olaraq Gəncə, Goranboy, Tərtər, Füzuli və Horadiz istiqamətlərində düşmənin 6 ədəd pilotsuz uçuş aparatları hava hücumundan müdafiə bölmələrimiz tərəfindən məhv edilib. Qoşunlarımız bütün cəbhə boyu əməliyyat şəraitinə tam olaraq nəzarət edir. Azərbaycan ordusunun üstünlüyü barədə düşmənin bu gün etiraf etdiyi həqiqətləri Ali Başkomandanımız bundan əvvəl vurğulayıb. Azərbaycan ordusu istifadə etdiyi yüksək texnoloji vasitələrlə düşməni qat-qat üstələyir. Yaxşı olar ki, düşmən əks hücum əməliyyatında icra edən komandirlərimizin yüksək peşəkarlığı onların döyüş sahəsində düşmənin dərk edə bilməyəcəyi üsullarla taktika yeritməsini və eyni zamanda hər bölümünə yeniliklər gətirməsini də etiraf etsinlər. Təməli, ümummilli liderimiz tərəfindən qoyulan və Ali Başkomandanımız Cənab Prezidentimiz İlham Əliyev tərəfindən müvəffəqiyyətlə davam etdirilən müasir ordu quruculuğu siyasəti nəticəsində Azərbaycan ordusunun birlik və birləşmələrinə, müasir hərbi strategiya və taktikaya, hərb elminə dərindən yiyələnmiş komandirlər tərəfindən rəhbərlik edilir. Ordumuzun arsenalında olan yüksək dəqiqlikli texnoloji vasitələr və silahlar geniş miqyaslı taktiki təlimlərdə tətbiq olunur. Onların imkanlarının əməliyyatlarda bircə taktiki istifadəsi hərbi qulluqçularımız tərəfindən tam olaraq mənimsənilib. Hazırda ordumuz tərəfindən aparılan əks hücum əməliyyatında düşmənin 30 illik müddətində müdafiə həddi, onların silah və texnikası, zərb etdikləri muzlu döyüşçülərin döyüş təcrübəsi heç bir işə yaramır. İdarə etmək sistemi iflic vəziyyətdədir. Onların bölmələri nizamsız qaydada döyüş meydanından geriyə çəkilir. Əlavə olaraq bildirirəm ki, Azərbaycan ordusunun əsas dayağı olduqca güclü olan dövlət, xalq, ordu birliyidir. Azərbaycan əskəri Ali Başkomandanımızın hər çıxışından daha da cəsarətlənir, irəli atılır, xalqımızın birliyindən və döyüş ruhundan mənəvi güc alır. Vahid komandanlıq altında idarə olunan Azərbaycan ordusunun bütün bölmələri döyüş meydanında əsl peşəkarlıq, qəhrəmanlıq və böyük fədakarlıq nümayiş etdirir. Biz bu dəstəyə görə hər bir Azərbaycan vətəndaşına minnətdarlığımızı bildiririk və bir daha əmin edirik ki, Ali Başkomandanımızın əmrinə uyğun olaraq işğal altında olan bütün torpaqlarımız tezliklə azad ediləcək. Qələbə bizimlədir. Sağ olun.